Hər vaxtınız xeyir olsun, hörmətli izləyicilər. Mərdəkan Buzovna yolunun üstündə, Qızılqum deyilən ərazidə, Qoşa Qala restoranı deyilən yerdə, düz yolun qırağında Qoşa Qala ilə üzbəüz olan ərazidə, 8 sotun içində kupsalı, gözəl, təmir olunmuş bir həyət evimiz satışa çıxıb. Hörmətli izləyicilər, Allah ev olmayanlar evi qismət eləsin, buyurun baxın. Sona qədər izləyin ki, haqqında sizə məlumatları verim. Evin qiymətini videonun son dəqiqələrində sizə təqdim edəcəm. Hörmətli izləyicilər, nəzərdə çatdıram, ev çox səliqəli, gözəl bir evdir. Yola yaxın yerdə yerləşir, dənizə yaxın ərazilərdə yerləşir. Yenə deyirəm, Qızılqum deyilən yerdə, ən yaxşı yerdə, Qoşa Qala restoranın düz yanında yerləşir, öz yerdə yerləşir. Gördüyünüz kimi, bura giriş darvazasıdır. Hər bir əlavə, iki dənə tikişli var. İndi o tikişliləri hamısını sizə ətraflı çəkişlə göstərəcəm. Hasarları hamısı təmir olunub, gördüyünüz kimi üzlənib, qabancıqdan vurulub. Evin üzü, özü gözəl bir divar. Keçən indi birinci tikişlərlə tanış olağın. Bura təsirlər olsun, bağlıdır, hörmətli izləyicilər, əvdamıdır. İndi buradan getirik, birinci bir tikişlə tanış oluruq. Ev təmiri qaydasında, hər şey səliqəli qaydasında olan bir evdir. Buradan daxil olur, burada bir yayda qışda oturmaq üçün, yay mətbəxi kimi düzəldir, yay qışda oturmaq üçün. Aşağı burada istif oldu, mətbəx mebelləri üstündə ev təmiri vəziyyətdədir. Bu, həyətdəki olan bir tikilidir. Bir otaqlı, yəni studiyaya oturmaq üçün, istirahat eləmək üçün bir nəzərdə tutulmuş bir otaqdır. Gördüyünüz kimi, bura tam təmir vəziyyətdədir. Ayaq altı istibol, yəni qışda da, yayda da tam rahat oturmaq üçün əlverişli bir otaqdır. Keçən indi həyətənin sahəyində də, yenə də tanış olağın əlavə tikililərlə də evin özündən də tanış olacaq. Həyətində boş torpaq sahələri var. Burada ağac əkmək üçün mümkündür. İndi ev sahibi nə əkib buradadır. Əlavədə yenə artıra bilərsiniz. Torpaq sahəsi çoxdur. Evin yan tərəfləri qurqaba fırlanmaq mümkündür. Burada həyətində əlavə santar qovşağıdır. Buradan daxil oluruq bura. Gördüyünüz kimi burada bir təmirli santar qovşağı. Demək burada da əldamı var. Təsvir olsun bağlıdır. İstədiyiniz artıq əşyaları yığa bilərsiniz. Evin xarici görünüşündə gördüyünüz kimi qaydasında səliqəli səhmanlı bir evdir. Qeyd edirəm, Qoşa Qala restoran deyilən ərazidə yerləşir. Bu evin sahibi burada yaşamır, xaricdə yaşayır. Yəni bunun hamısı nəzərdə çatdırım. Ev manalikdən inşa olunub. İndi evin içində tanış olacaq. Ətraflı bir aşağıdakı tikirlərlə də tanış olaq. Sonra keçəcək evin özü ilə. Ev də super təmir vəziyyətdə səliqəli, səhmanlı bir evdir. Bağ ev kimi də istifadə eləmək olar. Həyətində əlavə, burada gördüyünüz kimi, manqalı, kebab çəkmək üçün bütün şərait yaradılıb. Evin bütün yan tərəflərinə keçmək mümkündür. Həyətdə demək olar, heç bir pəncərə baxmır. Düz yolun qırağındadır demək olar. Yola yaxın ərazidə yerləşir. İndi keçən bax bu tikimlə də tanış olağın. Gördünüz ki, bax burada yenə ayaq altları istif oldu. Burada da yenə mətbəx yığdırıb, stadion bax burada rahat istirahat eləmək mümkündür. Yayı, qışı burada oturmaq mümkündür. Ətrafını çəkirəm, tavanlarda çəkirəm, evin təmiri qaydasında. Bu ev sahibi ancaq yaydan yaya gəlib bu evdə. Burada istirahat edirlər, yəni Rusiyada yaşayan adamlardır, hörmətli izləyicilər, bunu da nəzərdə çatdırım. Mətbəx mebelləri sağlam vəziyyətində demək olar, təzədir, çox istifadə olunmayıb. Keçən indi evin içində tanış olmağa başlayaq, indi ətraflı həyətlə tanış olduq, əlavə tikililərlə tanış olduq. Evin içində daha gözəl, daha süper, gözəl təmir olunmuş bir evdir. Bax, buradan da keçir evin arxası ilə fırlanırıq. Külək bizə səsimizə təsir edə bilər, hörmətli izləyicilər. Bax, buradan da bir girişi var, gördüyünüz kimi aşağı otaqlara bir qapı qoyulub. İndi onu aşağıda mən sizə göstərəcəm. Keçən indi evin sizinlə tanış olaq. Gördüyünüz kimi həyət, gen, bor, rahat, genişli öz qaydasında. 8 sotun içində inşa olub, kupsalı,
Torpağın da kupsası var, evin de kupsası var. Buradan kalkırız yukarı. Ev manajla böyle burada yukarıda bir geniş balkonu gördüğünüz gibi. Hakem de buradan yine etraflı çekilirim. Dikkatle bakın. Daxil olduk buradan evin içine. Evin içinde super təmiri vəziyyətdə, demək olar təmiri ehtiyac yoxdur hörmətli izləyicilər. Ev sahibi buranı elə keyfiyyətli materiallardan istifadə edib ki, evin təmirinə ehtiyac yoxdur. Gördünüz ki, bura giriş hissəsidir, böyründə burada yığılmış şkafdır. Burada daxil olduk, bax bura geniş bir dəhlizdir. Gördünüz ki, dəhlizi geniş, ayaq altı istifol. Bir dəqiqə bu evin içine girəndə çöldə hava soyuq, amma içəri ot kimi. Biraz da belə qalsın tər götürəcək adamı. Gördünüz ki, bak burada daha bir zaldır, qonaq otağıdır. Qonaq otağı ətraflı buradan çəkirəm. Gözəl dizaynla yığılıb, yuxarı tavanlarımız əl işlərdir. Ətraflı yenə çəkirəm, hörmətli izləyicilər. Diqqətlə baxın, evin demək olar təmiri ehtiyac yoxdur. 500'ü götürün gəlincinin evin içine. Ev çok güzel, hakikaten sərgəli, səhmanlı bir evdir. Burada bir, yine bir yataq otağıdır. Sadece bura demək olar artık eşyalar yığırlar. Gördük ki buranın da təmiri qaydasında. Bir yataq otağı da buradadır. Buranın da təmiri qaydasında. Ev çok güzel, zövklə yığılmış, təmirli bir evdir. Bağ ev için yararlı olan bir evlerdir, hörmətli izləyicilər. Yenə deyirəm, qeyd edirəm, dənizə yaxın yerdə yerləşir. Burada sanuzeldir, gözəl təmir olunub. Ayaq altında yenə istifol hamısı. Gördünüz kimi duş kabinası ayrıca, santral qovşağı ayrıca. Belə çəkirəm. Bax bir otaq, bir zal, bir yer, bir də yenə otaq. Gördünüz kimi hamısı qaydasında. Keçən də aşağıdakı otaqlarla tanış olalım. Aşağıdakı şəraitlə tam tanış olacaq. Düşürük buradan aşağı. Beton monolitlə pləkanlar tökülüb. Tam səliqəli, səhmanlı bir evdir. Buradan düşdük aşağı, gördünüz ki burada gözəl zövqlə yığılıb, ətraflı çəkirəm, diqqətlə sona qədər baxın. Demək, hörmətli izləyicilər, bax burada sağda girən kimi burada bir yataq otağıdır. Demək olar, bu yataq otaqlarında istifadə olunmayıb. Çox gözəl zövqlə yığılmış bir otaqlardır, baxın. Diqqətlə ev həqiqətən möhtəşəm təmirli bir evdir. Demek burada solda da yine bir otağ var. Gördüğünüz gibi buranın da bütün otaqlarımız istifoldur. İnan ayağımın altı ot tutup yanır. Yani ev sahibi bir dakika hal-hazırda evin istilatma sistemini qurub, qoşub. Elə bir evin istiliyi yanı söz olabilmez. Hörmətli izləyicilər. Yayda, qışda tam rahat kalabilirsiniz burada. Demek buradan da daxil oluruq. Burada bir mətbəx yaradıb. Yani oturacaq kimi, istirahat eləmək kimi burada da bir şərait yaradıb. Evde demek olar, harada istiyorsan istediğin yerlerde de oturmak mümkündür. Gördüğünüz gibi bu mətbəx mebellerinden demek olar istifadə olunmayıb. Təzəniz var, kalıp burada. Demek burada sağ tarafta bu ev sahibi kladovka yeridir. Buranı otağa da çevirə bilirsiniz. Kladovka kimi de saxlaya bilirsiniz. Gördüğünüz gibi de burada bütün şərait yaradılıb, hörmətli izləyicilər. Evde bir dana nəmişlik yok. Evi elə təmirlətdirib ki, bütün izolyasiya olunub. Gördüğünüz gibi her şey kaydasında, hörmətli izleyiciler. Buradan da keçirik sola. Gözler burada bir, yine de bak burada elektronlu bir parnoydu. Gördüğünüz gibi parno ne güzel. Sergit parnoydan demek olarak çok istifadə olunur. Elektronlu parnoydu. Gördüğünüz gibi her şey kaydasında. Yukarılar asma tavandan yığılıb. Etrafında ne var hamızın seçirəm, hörmətli izleyiciler. Burada da yine bir hamam, duş kabina, santar qovşağı, hamızı qaydasında, moderator hamızı qaydasında burada. Gördüğünüz gibi hamızı qaydasında, hörmətli izləyicilər. Hörmətli izləyicilər, yine qeyd edirəm, ev
Demek Mərdəkan Buzondan yolu üstünde Qızılqum deyilən ərazidə yola yaxın Qoca Qala restoranı ilə üzbəüz yerdə yerləşir. Hörmətli izləyicilər, Bəyəqları çöldən göstərdim və buradan da çölə çıxmaq üçün bir qapı var. Bəyəq çöldə çəkişdə göstərmişdim. Buradan da giriş çıxışı var. Həmin yerdə yerləşir 8 sotun içində kupsalı, torpağın da kupsası var, evin de kupsası var. Bunu nəzərdə çatdırıram. YouTube'da ses al əmlak kanalına daxil olursunuz. Kanala daxil olduqdan sonra əlavə orada istədiyiniz qiymətli evləri izləyə bilərsiniz. Evlər də hamısı kodlaşdırılıb. Kimlərsə evləri satmaq istəyirsə başdakı nömrəyə əlaqə saxlasın. Birbaşa evlərin satılmağına köməklik göstərə bilərik. Bu evin start qiyməti 430 min manatdır. Real alıcı olsa başdakı nömrəyə əlaqə saxlayın. Birbaşa sahibindən görüşdürəcək, sahibindən söhbət edəcək, hörmətli izləyicilər. Sona qədər izlədiyiniz üçün təşəkkür edirik. Abunə olmağı unutmayın, bəyənməyi unutmayın. Allah ev olmayanlara ev qismət eləsin, kim asa Allah xeyrim versin. Amin.